Azərbaycanda daha bir uşaq sığınacağı 4 aydır ki, fəaliyyət göstərir. Bu sığınacaqda kimsəsiz, valideyn himayəsində məhrum uşaqların hüquqları qorunur, onlara dəstək olunur. Sığınacaqda uşaqlara gündəlik qida, təhsil, səhiyyə xidmətləri də göstərilir. Sığınacaq Şəfqət Nuru kimsəsizlərə yardım İctimai Birliyinin nəzdində Nur Uşaq Evi adı altında fəaliyyət göstərir. Eyni zamanda uşaq sığınacağı heç bir dövlət və ya beynəlxalq qurumla maliyyələşmir. Sığınacağın fəaliyyət göstərməsi xeyirsevər insanların iyanələri hesabınadır. Hazırda 17 kimsəsiz uşağın evinə çevrilən bu sığınacağın maddi dəstəyə ehtiyacı var. Sahələrimiz odur ki, kimsəsiz uşaqlar. Ən çox kimsəsiz. Elə valideyn himayəsindən məhrum olmuş uşaqlar, ölmüş uşaqlar doğuma götürür, imtina olmuş da götürür. Amma ən çox üstünlüyümüz kimsəsiz uşaqlardır ki, bizim yəni fikrimiz odur ki, biz onları götürüb 18-ə qədər çatdırıb, 18-ə qədər onları təhsillə, peşə ilə biz onları verib, onları sonra biz onları buradan buraxmaq fikrimiz var. Yəni ki, başqa sığınacaqlar kimi, obusilər kimi 2 ay, 3 ay, 5 ay bərpa mərkəzi kimi yox. Biz onları elə bir ki, oxuyan oxuyacaq, təhsili gedəcək, peşə ilə qoyacaq. Hansı ki, oxumayanlar var, onları da biz peşə ilə peşə olacaq onlar, peşə öyrənəcək onlar ki, onlar buradan çıxanda özlərinə idarə eləyə bilsinlər, işləyib özlərinə bir şey eləyə bilsinlər. Yəni, buradan açdıq, buraxdıq, getdi, yox. Uşaqların qidalanmasını demək olar ki, yeni açılmışıq, özümüz hər şey eləyirik. Çətinlikdir bizə, çətinliklə alır. Bir də xeyirsevərlər, çevrəmizdə xeyirsevərlər var ki, məsəl üçün dostlar var ki, azdan çoxdan onlar kömək eləyirlər. Amma sabit maliyyə gəliri yox? Yox, yoxdur, sabit maliyyə gəlirimiz yoxdur. Amma bütün bu gəlirlərdə, bu xərclərdə hamısı sizin xeyirsevər insanlar sayəsində? Bəli, özüm qarşılayıram, bir də xeyirsevər insanlar var ki, onlar dəstək olur. Ümumiyyətlə, indi qədər sığınacaqdan faydalanan uşaqların sayı verirsiniz mi? Yəni, nə qədər insan bu 4 ayda sizin sığınacağınıza gəlib gedib? Demək olar ki, biz 3 nəfər qəbul eləmişdik, bizi polis bölməsindən gətirmiş, 3 körpə gətirilmişdi. O, valideyni ilə gəlmişdi ki, zorakılığa məruz qalmışdı. Biz onu tapdıq, yaxınlarını tapdıq. Bir müddət özümüzü saxladıq, başa saldıq hər şeyi anasına, uşaqlara. Sonra biz onunla yaxınlarına təhvil verdik. Belə 2 dənə uşağımız, 2 dənə ailəmiz olub ki, biz onu ailəsi ilə barışdırmışıq. Sığınacağınızda hal-hazırda yaşayan uşaqların təhsil durumu nə yerdədir? Uşaqlarımız var ki, burada müəlliməmiz var, məktəbə gedən uşaqlarımız da var. Hal-hazırda sığınacağın özündə də müəllimə var ki, onlara dərs gedir, gedə bilməyənlərə məktəbə hazırlıq sığınacağın özündə keçirilir. Amma məktəbə gedən uşaqlarımız var ki, Ramanada bir neçə dənə, 3 dənə məktəb var. Yəni, hərəsi paylamışıq, məktəbə gedirlər. Təhsil alırlar? Bəli, bəli, təhsil alırlar. Ümumiyyətlə, yaş kateqoriyası, neçə yaşı, neçə yaşa qədər sizlər uşaqlar? Körpə yaşından 14 yaşına qədər götürürük, ondan yuxarı yox. Çünki 14 yaşından yuxarı uşaq gələndə uşaq biz onu bura uyğunlaşdıra bilmirik. Amma 10 yaşına qədər ki uşaq gəlir, o uşağı mən onun razılığı ilə götürürəm. O uşaq burada qalıb qalmamağını öz uşaq qərar verir ki, mən burada qalmaq istəyirəm. Bəs uşaqların götürülməsi zamanı hər hansı hüquqi hadisə orqanlarının tərəfindən yaşanır mı? Problem? Yox, çünki onlar özü gətirib verir bizə uşaqları. Yəni, kənardan siz uşaq götürürsünüz? Yox, yox, onlar özləri, bəli, onlar rayon icra hakimiyyəti verir, polis bölməsi gətirir, yəni onlar özləri verir bizə uşaq. Bəs ümumiyyətlə, hazırda sığınacaqda əsas ehtiyac olanlar nədir və sıxıntılarınız nədir? Sıxıntılarımız odur ki, bizim yerimiz dardır. Bizim təcili uşaqlarımız çoxalır, otaqlara ehtiyacımız var ki, bizə otaq olsun ki, uşaqları rahat yerləşdirək. Günü-gündə, məsələn, dünən 4 uşaq gəlib, bugün 3 uşaq qəbul eləməliyik, yerimiz yoxdur. Bunun üçün bizə dəstək lazımdır ki, bizə dəstək olunsun, biz otaq tikdirək, otaqlarımız olsun ki, uşaqlar orada rahat olsun. Məsələn, sizlə əlaqə saxlamaq istəyənlər necə əlaqə saxlaya bilərlər? Sığınacağın özünün Instagram səhifələri var, Nur Uşaq Evi. Facebook səhifəsi var Nur Uşaq Evi. Sığınacağın öz nömrəsi 050-873-77-29. Damaşı nömrəsi də 555-59-84. Kim istəyərsə əlaqə saxlaya bilər. Ünvan Yeni Ramana, Şuşa qəsəbəsi. Adətən burada Ramana deyiləndə, Ramana burada çox da insanlar çaşır bura. Yəni, Şuşa qəsəbəsidir. Qaçqınlar üçün salınmış Şuşa qəsəbəsində yerləşir Nur Uşaq Evi. Almarketin yanında. Kimlə soruşsalar Nur Uşaq Evi, kimsəsizlər üçün onlar yönəldəcək bura.